İrana səfərindən qayıdan xüsusi müxbirimiz Ləman Ələşrəf qızının qonşu ölkədə diqqəti cəlb edən məqamlardan biri qadınların hüquqları olub. Başı örtülü İran qadınlarının heç bir hüququnun olmaması barədə təsəvvürlər əsassızdır. Ləman Ələşrəf qızının sonuncu reportajından belə təsirat yaranır ki, İranda qadınların hüquqları əslində dünyanın az qala heç bir ölkəsində görünməyən qədər qorunur. İran qadını zaman-zaman dünyanın müzakirə predmeti olub. Qadını başı çadralı, hüquqları tapdalanmış hesab edənlər yəqin ki, mənim tək İrana gəlsələr fikrindən daşınarlar. Çünki mən bu qadınları iş başında gördüm, hətta ailədə də onların hüquqları o qədər çoxdur ki, ərləri evdə onları xanımağa adlandırırlar. Həqiqətən də xanımağaların ailədə hökmü kişidən çoxdur. Dövlət qadınlara o qədər hüquq verir ki, kişilər az qala qadınların əsiridir. Əslində, İran qadını istənilən kişini öz gözəlliyi ilə də əsir edə bilər. Bir türk jurnalistin təbirincə desəm, İran qadınlarını görəndən sonra özünün qadın olduğuna şübhə etməyə başlayırsan. Allahın verdiyi gözəllik öz yerində, bu xanımlar daha cazibədar görünmək üçün əllərindən gələn edirlər. Makiyaj, saç düzümü, estetik əməliyyatlar, hətta deyərdim ki, hər 5 qadından birinin burnu əməliyyat olunub. Qısası, İran qadını Avropa qadınından heç nə ilə fərqlənmir. Bunun üçün indiki prezident Həsən Ruhaniyə də minnətdardılar. Deyirlər ki, o dövlət başına keçəndən daha qadınları geyimə filana görə polisə aparmırlar. Baxmayaraq ki, əxlaq polisi bugün də var və onun mövcudluğu heç kimə zərər vermir. Hamı öz işini yaxşı bilir. Onu da bilirlər ki, baş örtüyü ancaq rəsmi vəzifədə olan xanımlarda saçı gizlətmək üçündür. O səbəbdən böyük çoxluq gözəllik salonlarında itirdikləri vaxtda təəssüflənmirlər. Təkcə istehsalatda çalışanlar üçün baş örtüyü bir qədər darıxdırıcı görünə bilər. Hər halda bizi apardıqları məsələlərdə şirniyyat və tikiş fabrikində çalışanların o istidə necə başı örtülü işlədikləri məndə bir maraq doğurdu. Amma sualımı gülümsəməklə qarşıladılar və bəlli oldu ki, bizim üçün çətin görünən bu məsələ onlar üçün çoxdan aktual deyil. O zaman daha aktual olanı soruşdum. İran qadını niyə xüsusilə istehsalatdadır? Ertəsi gün Xarici İşlər Nazirliyində çalışan Vida xanımı bizimlə tanış etdilər və Vida xanım bir gününü bizə həsr etdi. Sübh tezdən ta gecəyə dək hara getdiysə bizimlə oldu. Mən də fürsəti dəyərləndirib, fars dilini mükəmməl bilən həmkarım Təmkinin köməkliyi ilə ondan bəzi məsələləri xəbər aldım. Vida xanım deyir ki, hər şey qadının ağlından və fərasətindən asılıdır. Bugün qadın ən yüksək vəzifədə də təmsil oluna bilər. Bunun üçün heç bir məhdudiyyət yoxdur. O, misal olaraq, Prezident Ruhaninin qadınlar və ailə məsələləri üzrə müavini Şəhindoxt Mövlaverdinin adını çəkdi. Hansı ki, bu yaxınlarda o, ölkə qadınlarının 10%-nin narkoman olduğunu deməklə gündəmə gəlmiş və bu rəqəmin artmasından üzüldüyünü ifadə etmişdi. Yeri gəlmişkən, bugün İran dövləti qadına məhz narkotik istifadəçisi olan ərdən boşanma hüququ da verir. Ümumilikdə bu ölkədə boşanmaların sayı çox deyil. Çünki xanımağalar sözün əsl mənasında xanımlıq taxtındadır və onlarla məhkəmədə vidalaşmaq kişilərə çox baha başa gəlir. Söhbət bir neçə kilo qızıldan gedir.